Başına lomla vurup elinden pulunu aldılar. Hadisə ötən ilin noyabrında Qaradağ rayonunda yerleşen Sədərək Ticaret Mərkəzində qeyd alınıb. Belə ki, Elnur Əmənov sahibkar Şakir Ağayevin başına dəmir aletlə, yəni lomla xəsarət yetirib, o mağazadan 30 min manat pul götürərək qaçıb. Bakı Ağır Cinayetlər Məhkəməsində isə Sədərək Ticaret Mərkəzində sahibkara qarşı quldurluqda təqsirləndirilən Elnur Əmənovun cinayet işi üzrə məhkəmə prosesi başlayıb. News 24-ün məlumatına görə, hakim Mahmud Ağlarovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxsin vəkili bildirib ki, müvəkkilinin ailə üzvləri dəymiş ziyanın ödənilməsi ilə bağlı zərər çəkmişlə danışıqlar aparır. Zərər çəkmiş şəxs isə bildirib ki, onunla bağlı bu barədə heç kim danışmayıb və dəymiş ziyan ödənilməyib. İş üzrə növbəti məhkəmə prosesi sentyabrın 26-sına təyin olunub.